Hətta uşaqlar da bilir ki, aşağı tağa keçmək olmaz. Aşağı tağa gedirik, amma türk bizi tutmur. Şurnuq gəncləri silaha ehtiyac olduğunu deyirlər. Bir qoca var, Roma. Məndən küsüb, deyir mənə silah vermirsən. Deyirəm, sənin əllərin əsir. Roma Atabekyan inciməsin deyə ona rasiya telefon veriblər. Avtomat əvəzinə bunu verdilər. Türk gəlincə xəbər verəcəm.